Ölkə prezidenti İlham Əliyevin apardığı məqsədyönlü və ardıcıl iqtisadi siyasət nəticəsində respublikamızda iqtisadi inkişafın hər tərəfli yeni mərhələsi yaşanır. Ölkədə həyata keçirilən bu siyasət sahibkarlığın inkişafının sürətləndirilməsinə, sosial-iqtisadi problemlərin həllində sahibkarlığın rolunun artırılmasına, bu istiqamətdə dövlət qayğısının və ən əsası mövcud potensialın reallaşdırılmasına yönəlir. Sumqayıt şəhərində fəaliyyət göstərən Şərq Ticarət Mərkəzi də dövlətin sahibkarlığa göstərdiyi diqqət və qayğıdan bəhrələnib. Şəhərin 10-cu mikrorayon Babək küçəsi 42A ünvanında yerləşən Xəlifə Şadlıq Sarayının 1-ci və 2-ci mərtəbəsində istər satıcılar, istərsə də alıcılar üçün mükəmməl şərait olan Şərq Ticarət Mərkəzi sakinlərin ixtiyarındadır. Siz mövsümə uyğun olaraq çox münasib qiymətlərlə kişi, qadın, uşaq geyimləri, çantaları, ayaqqabıları, parfüm və aksesuarlar ala bilərsiniz. Şərq Ticarət Mərkəzinin zirzəmi hissəsində isə sizə lazım olan bütün təsərrüfat mallarını əldə edə bilərsiniz. Şəmsistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.